Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bu gün sizlər üçün inşallah molyar qatılıqda 24-ün son ən asan qaydacığını verəcəm. Deməli, x turşunun 80% məhlulun sıxılığını verib rho, yəni rho-nun qiymətini bizə verib rho. Məhlulun həcmi nə qədər verib? 1 litr. Yazıram V bərabərdir 1000 milli. Yəni 1 litr 1000 milli deməkdir. Düstur var, rho bərabərdir m bölsün V. Gəlin buradan kütləni hesablayaq. M nəyə bərabər olacaq? M bərabərdir rho vurulsun V. Yəni m bərabərdir 1000 vurulsun rho. Məhlulun kütləsini tapdım. 1000 vurulsun rho. İndi bizə deyir ki, bunun 80% turşudur. Nə qədər suya qalır? 20%. Onda mən 1000 rho-nun 20%-ni tapsam, yerdə qalacaq 200 rho su, düz deyil. Onda bizə molun soruşduğu üçün nü nəyə bərabərdir? Nü bərabərdir kiçik m bölünsün böyük m. Böyük m. O da bərabərdir. Suyun kütləsini tapmışam 200 rho. Suyun kütləsi nə qədərdir? 18 bölərəm öz kütləsinə, taparam ki, burada suyun molunu. Yəni nü bərabər olur 200 rho bölünsün 18.